18 sentyabr Milli Musiqi Günü Bakı ətrafı kəndlərdə xüsusi əhval-ruhiyyə yaratdı. Bakının Kürdəxanı qəsəbəsində təşkil olunan Ədəbi Musiqi Məclisinin işığına Respublikamızın tanınan ziyalıları və incəsənət ustaları toplaşdılar. Bu məclislər çox az təşkil olunan məclislərdir, amma Bakı kəndlərinin belə bir ənənəsi olub və sevinirəm ki, bax, bu məclis din timsalında həmin ənənə bugün davam etdirilir. Bax, bu gözəl tədbirin bizim dahi bəstəkarımızın doğum gününə həsr edilməsi, doğum gününə düşməsi onu daha da qiymətini artırır. Musiqinin və poeziyanın vəhdətindən yorulan görüşdə bəzi süzüvləri xanəndələr Qəzəfər Abbasov və Teyyub Aslanovun ifasında muğam incilərini dillədilər. Xanəndələri tarda əməkdar artist Valik Kərimov, kəmancada Ağa Cəbrayıl Abbasəliyev müşahidə etdilər. Bakının 32 para kəndi kəsində bu günü qeyd edən yalnız bu Kürdəxanı kəndidir. Yaxşı olardı bu ənənə. Bakının başqa kəndlərində də nümunə olaydı və hər yerdə bu cür oğullarımızın ad günündə, yubey günləri qarşısında bir məclis keçirirdilər. Vəyən qədər, gücümüz çatan qədər yad elədik. Çünki hərə deyir ki, hərə əlindən gələn nə eləsə xalqımızın xeyrinədir. Mən də sevinirəm ki, bugünkü günümüz alındı və Kürdəxanı da Üzeyir Hacıbəyovun 125 illik doğum günü münasibəti ilə poeziya musiqini biz təşkil edə bildik. 18 sentyabr gününü bayram edən məclis iştirakçıları Azərbaycan musiqisinin zənginliyindən zövq aldılar. Usta Qarbon ifaçısı Zakir Mirzəy və Aşı Əhləman burada hər kəsi musiqimizin seyrinə saldı. Muğamın olduğu yerdə sözə qiymət qəzələ hörmət olub. Bakı kəndlərində heç bir ədəb məclis qəzəlsiz, şeiriyyatsız ötüşmür. Məclis əhli yenə də şeirin və sənətin qüdrətindən faydalandı. Xəstən nar istəyən kimi yaman köylü məclis misə. Kürdəxanda bu belə məclislərin olması lazımdır və inşallah ki, Allah qismət eləsə belə məclisləri keçirdərik gələcəyinə. Beləliklə, Milli Musiqi günündə Kürdəxanı qəsəbəsində yeni bir ənənənin əsası qoyuldu. Məclisə toplaşan ziyalılar və incəsənət ustaları bu ənənəni yaşatmaq niyyətində olduqlarını bəyan etdilər.